Axşamınız xeyir, hörmətli tamaşaçılar, əsas məsələ talk show-suna baxırsınız və bugün bəlkə də qlobal gündəmin əsas məsələsini müzakirə edəcəyik. Söhbət təbii ki, Amerika Birləşmiş Ştatları prezidentinin impeachment məsələsindən gedir və ABŞ tarixində ilk dəfədir ki, bir prezident öz fəaliyyəti dövründə ikinci dəfə impeachmentə məruz qalır və mümkün proqnozlar nədən ibarətdir və ümumiyyətlə özü ilə bağlı olan sahələrdə hansı dəyişikliklərə səbəb ola bilər bu hadisə? Müzakirə edəcək. Müzakirəyə dəvət etdiyimiz qonaqlara gəldikdə isə onlar Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin şöbə müdürü Fuad Çırağov, politoloq Qabil Hüseynli, eyni zamanda Amerika şunas Elşən Məcidovdur. Xoş gəlmişsiniz. Təşəkkür edirəm vaxta bu studiyamıza gəldiyinizə görə. Və mövzumuza keçid almazdan əvvəl istəyərdim bizim əməkdaşlarımızın məhz hazırda son bir neçə saatda təbii ki, Amerika Birləşmiş Ştatlarında cərəyan edən prosesləri özündə əhatə edən bir video materialı izləyək. Həm də söhbətimizin istiqamətlərini müəyyən etmiş olarıq. Daha sonra söhbətimizə başlayacaq. Amerika Birləşmiş Ştatlarında baş verənlər bəzi mərkəzlərdə dünya demokratiyasına xəyanət kimi dəyərləndirilir. Çünki Amerika dövlətçiliyi tarixində bu kimi hallara çox az təsadüf edilir. Amerika Birləşmiş Ştatlarında prezidentlərin impeachmenti prezidenti onların Twitter, Facebook və Instagram sosial şəbəkə hesablarının qapadılması tipli antidemokratik sayılan təsir vasitələrinə məhz Trumpın dövründə gündəmə gəldi. Hadisələri körükləyən bəzi səbəblər də var. Məsələn, ötən ilin dekabrında Donald Trumpın israrları nəticəsində son prezident seçkiləri ilə bağlı bir neçə şəhərdə səslər yenidən sayıldı və bir neçə ştatda nəticə onun xeyrinə dəyişdi. Lakin lokal sayımların son nəticəyə təsiri olmadı. Joe Bidenin qalib gəldiyi rəsmən elan edildi. Beləliklə, 6 gün sonra yeni prezident and içərək səlahiyyətlərinin icrasına başlayacaq. Or a small number of extremists. 6 yanvarda baş verən ixtişaşa qayıdaq. Səs vermənin nəticələrinə etiraz edən minlərlə Trump tərəfdarının Konqresə hücumu 3 nəfərin ölümü ilə nəticələndi. Lakin bu ixtişaşlar da nəticəni dəyişmədi. Tam əksinə, hakimiyyətin digər qulları Trumpa qarşı çevrildi. Yanvarın 12-sində Konqresin Nümayəndələr Palatası Ağ Ev sahibinin vəzifədən uzaqlaşdırılması ilə bağlı vitse-prezident Michael Pence-ə çağırış etdi. Qətnamənin lehinə 223 konqresmen, əleyhinə isə 205 nəfər səs verdi. Ertəsi gün Nümayəndələr Palatası gərgin iclasdan sonra prezidentin impeachmenti ilə bağlı qərar qəbul etdi. Layihəyə görə Donald Trump qiyama təhrikdə ittiham olunur. Bu dəfə layihənin lehinə 232, əleyhinə 197 konqresmen səs verdi, 5 nəfər bitərəf qaldı. Sənəd baxılması üçün senata göndərildi. Beləliklə, 45-ci prezident Donald Trump Amerika tarixinə 2 dəfə impeachment prosedurunu keçən ilk dövlət başçısı kimi düşür. Bir il əvvəlki prosedur prezidentin xeyrinə yekunlaşsa da, indi vəziyyət başqadır. Doğrudur, senatın işə nə zaman baxacağı məlum deyil. Hazırda bu qurum tətildədir və işə 20 yanvarda başlayacaq. Ağ Ev isə 6 gün sonra yeni sahibini qəbul edəcək. Bəs bu təqdirdə impeachmentin mənası nədir? Konstitusiyaya görə impeachment proseduru dövlət başçısının mandatı bitdikdən sonra da həyata keçirilə bilər. Bu zaman sadiq prezident mühakimə olunmayacaq, lakin o, gələcəkdə prezidentliyə namizədliyini vermək hüququnu bir dəfəli yitirəcək. Maraqlıdır ki, Trumpı böyük elektronika şirkətləri də bir növ təcrid edib. Onun YouTube, Facebook və Twitter hesabları bir dəfəli bloklanıb. O, informatika şirkətlərinin qərarını böyük səhv adlandırıb. Trumpın düşdüyü vəziyyət artıq dünya liderləri tərəfindən də qeyri-adi qarşılanır. Bəziləri isə hətta yaranmış durumdan faydalanaraq Amerika Birləşmiş Ştatlarının super güc statusunu şübhə altına almağa çalışır. Avropa Komissiyası və Avropa Şurası sədrlərinin də Joe Bidenla işləməyə hazır olduqlarını deməsi onu düşünməyə əsas verir ki, aparıcı güc mərkəzləri Trump tərəfdarlarının addımlarını qanunsuz hesab edir. Konqresin aşağı palatasının demokrat sədri Nancy Pelosi-nin son səyləri, habelə Rusiyadan səslənən bəyanatlar Birləşmiş Ştatların dünyadakı nüfuzuna ciddi zərbə sayıla bilər. Vüqar Ələsgərov, Könül Məmmədova, Əsas Məsələ. Bəli, sürəti izlədik. İlk olaraq istəyərdim, elə qısa olaraq o ikinci səs verməyə toxunuldu və ən azı ikinci səs verməklə biz birinci səs verməni müqayisə etsək, biz görərik ki, birinci səs vermədə bu qərarın lehinə səs verən respublikaçı yox idi. Amma bu dəfə səhv etməsə 10 nəfər artıq demokratlarla birgə bu məsələdə vahid mövqeydən çıxış elədilər. İlk olaraq ondan başlayaq ki, nə baş verir? Yəni, bu iki tirəli daha da genişlənir cəmiyyətin bölünməsi prosesidir. Yəni, hər şey qırağdan göründüyü qədər midir? Və yaxud daha dərin səbəblər var. Biz bunu necə
qiymətləndirə bilərik? Siz formam sizdən başlayırsınız. Bəli, bu kitrəliyin, qütbləşmənin, polarizasiyanın təzahürüdür və bununla bağlı illərdir ABŞ mediası və dünyanın digər siyasi şərhçiləri və siyasi elmlərlə məşğul olan ekspertlər yazırlar, sosioloji tədqiqatlar aparırlar, onun sosial bazası, iqtisadi bazasını, izahını verirlər. Bu, həm ABŞ daxilindəki trendlərlə, həm də dünyada baş verən trendlərlə əlaqədardır. Keyfiyyət beynəlxalq iqtisadiyyə münasibətlərdə baş verən keyfiyyət dəyişiklikləri ilə bağlıdır. Bu, ABŞ-ın iqtisadi bazasının öz mövqelərini dünyada itirməsi ilə bağlıdır. İşçilərin, Trump-ın əsas şüarı nə idi? Make America Great Again. ABŞ-ı yenidən böyük güclü edir. Və ona əsas verən kütlə o işçi, manufaktura bölgələrində olan insanlar bir zamanlar ki, işləyirlər, fabriklərdə çalışırlar. Yaxşı həyat, normal həyat tərziləri var idi. Və artıq istehsal sahələri, üçüncü dünya ölkələrinə, Çinə, Meksikaya, Hindistana köçüb, onlar insanlar işsiz qaldılar. Və bu, ABŞ-ın başçılığı ilə uzun illər yeridilən bir iqtisadi siyasət, proteksionizmin əleyhinə olan siyasət, beynəlxalq Dünya Ticarət Təşkilatı ilə, ticarət bariyerlərinin aradan qaldırılması ilə aparılan siyasətin nəticəsidir. Bu, qlobal kapitalın fəaliyyətinin nəticəsidir. Bu dəfə ki... Yəni, üzr istəyirəm, sözünüzdən belə nəticə hasıl olur ki, bu elektoratın azalması kimi bir qiymətləndirilir. Bu, həmin o Trump tərəfdarları, iqtisadi vəziyyəti pisləşmiş, həmin o kütlədir, iş yerlərini bir zamanlar itirmiş kütlədir. Trump hakimiyyətə gələndən sonra... Daha agresivləşmiş formada. Bəli, Trump hakimiyyətə gələndən sonra ilk gündə, misal üçün, atdığı addım nə idi? Bu, Trans-Pasifik ticarət təşkilatından çıxmaq idi. Hansı ki, Obama administrasiyası onu gətirib bir yerə çıxartmışdı, sadəcə müqavilə imzalanmalı idi. Naftanın çıxıb yenidən ona baxılması idi. Avropa İttifaqı ilə ticarət danışıqları və onu gərgin şəkildə davam etməsi idi. Bu, ABŞ-ın ticarət balansında olan mənfi saldo ilə bağlıdır. Bu dəfə respublikaçıların, məhz bu səs vermədə isə, sualınızın ikinci səsinə gəlindir, respublikaçıların Trump-a səs verməsinin səbəblərindən biri o idi ki, əslində başlanğıcdan Trump özü Respublikaçılar Partiyasında bir yad element idi. Trump Respublikaçılar Partiyası onu uzun müddət qəbul etmək istəmədi və hətta Respublikaçılar Partiyasının tərkibində o bir siyasi establishmentində və ekspertlərində, köhnə bürokratlarının içərisində belə bir çağırış, hərəkat da yaranmışdı. Never Trump. Heç zaman Trump deyil. Və bu, misal üçün, Trump hakimiyyətə gələndə onun hakimiyyət orqanlarını formalaşdırmasına çox mani oldu Respublikaçı. Çünki böyük kütlə keçmiş, misal üçün, Respublikaçılı administrasiyasında vəzifə tutmuş adamlar ona imza atmışdılar və ona görə, misal üçün, Dövlət Departamentində bəzi şöbələr, bəzi bölmələr aylarla, illərlə boş qaldı. Səriştəsiz, misal üçün, biz gördük ki, adamlar vəzifələrə gətirdi. Çünki həmin kadr potensialı Respublikaçılar onu inkar et. Sonra Respublikaçılar Partiyası başqa bir strategiya ilə sürdü. Hesab elədilər ki, bu Trump-ı, belə də üzr istəyirəm, əhilləşdirərək bir cığıra sala biləcəklər və belə deyək, onunla dil tapa biləcəklər. Amma sonraki onun davranışları, sonraki hərəkətləri gördü ki, bu mainstream, əsas siyasi xəttə qarşı o mübarizəsini davam elətdirdi və ölkədəki olan, onsuz da olan iki tirəlik daha da dərinləşdi və bugünkü vəziyyətə gəlib çıxdı. Təşəkkür edirəm. Biz o beynəlxalq kütləri informasiya vasitələrində şərh olunanlara da diqqət edirsək, biz əsas xəttlərdən biri kimi bu Respublikaçılar Partiyanın özünün reputasiyasının, özünün nüfuzunun hazırda hansı vəziyyətdə olması və bunun gələcək dördilliklərdə, təbii ki, gələcək proseslərdə oynaya biləcəyi rol haqqında artıq bir qədər bədgüman, bir qədər fərqli artıq sınarlar yazırlar. Bu ehtimal nə qədərdir və ümumilikdə
bu proseslerin özü məhz bir qədər geniş baxsa Respublikaçılar Partiyasının özünün nüfuzu baxımından və gələcəkdən o siyasi sistemin tərkib hissəsi olma baxımından hansı rolu oynayır və yaxud oynaya bilər? Əvvəl onu deyim ki, baş verənlər sistem böhranıdır. Siyasi sistemin böhranıdır. Çünki siyasi sistemdə antagonist ziddiyyətlər o qədər artıb, çoxalıbdır ki, artıq toqquşma mərhələsi yetişibdir. Amerika cəmiyyətində həm də siyasi elitanın böhranı var. Siyasi elita çatışmazlığı aydın surətdə özünü büruzə verir. Çünki sistemin qeyri-təkmil olması, əsas bacarıqlı siyasi elita nümayəndələri qarşısında o qədər süni bariyerlər yaradır ki, həmin adamlar bu siyasi olimpin yüksək zirvəsinə çata bilmirlər və yaxud da ki, çox böyük əziyyət sərf etməli olurlar. Əksinə tutalım ki, böyük kapitalla bağlı olan, iri sərmayədarlarla əlaqəsi olan adamlar hakimiyyət olimpina çox asanlıqla yol tapa bilirlər. Amerika cəmiyyətində ciddi sistem böhranı yaşanmaqdadır. Məsələn, tutalım Hillary Clinton seçkilərdə Trump'dan 2 milyon nəfər çox adamın səsini almışdı. Amma onlarda bir kollegiya, seçicilər kollegiyası deyilən bir qurum var. Bu qurum ştatlar arasında kvota prinsipi üzrə bölüşdürülür və onun hesabına Trump qələbə çaldı. Yəni, demək istəyirəm ki, 1774-cü ildən qəbul edilmiş bu kvota sistemi, bu seçicilər kollegiyasının mövcudluğu onu göstərir ki, ölkənin siyasi sistemində reformaya, dəyişikliklərə ciddi ehtiyac var. Siz soruşursunuz ki, bəli, bu Respublikaçılar Partiyasının nüfuzuna necə təsir edəcək? Mən deyərdim ki, Respublikaçılar Partiyasının çox ağır zərbə vurdu. Mən xatırlayıram, deməli, Amerika Serbiyaya hücuma hazırlaşarkən, yəni Serbiyanın o Bosniyada həyata keçirdiyi soyqırımından sonra Serbiyaya qarşı çox ciddi qərarlar alındı və bu qərarların başında da kiçik George Bush dayanırdı. O zaman Avropa ölkələri, Avropa Birliyi ölkələri bu məsələnin, yəni birdən-birə Belqradın bombardıman edilməsi, orada hakimiyyət dəyişikliyinin həyata keçirilməsi və s. bu kimi radikal tədbirləri Avropa həzm eləmək istəmədi, qəbul etmək istəmədi. O zaman kiçik George Bush-la Avropanın liderləri arasında bir polemika yaşandı. Kiçik George Bush Avropanı qocalmış, qartılmış Avropa kimi səciyyələndirdi. Yəni, köhnə, ondan sonrasında köhnəli içərisində itib batmış Avropa. Biz isə cavan, yeni demokratiyanın daşıyıcılarıq kimi özlərini təqdim eləmək istədilər. Amma indi bugün görürük ki, indi məsələn, verilən şərhlərdə deyirlər ki, Amerikada demokratiyanın sonudur. Amerika öz tarixinə yenidən başlayır. Bu, əlbəttə, radikal dəyərləndirmələrdir, amma hər halda... Bənzətmələr içində çox fərqli ifadələr də rast gəlir. Məsələn, aparıcı kitab informasiya vasitələrində Banan Respublikada baş verənlər artıq mətnin içərisində görürsən ki, hansı proseslərdən danışılır. Siz dediyiniz kimi, demokratiyanın iflası. Yəni, bunu bəlkə də bir müddət əvvəl Amerika Birləşmiş Ştatlarına nisbətdə veriləcəyi bu ifadələrə səslənəcəyi heç fikirdən belə keçirilə bilməzdi. Amma yenə də artıq reallıq məhz gördüyümüz hadisələrdən ibarətdir. Həm də bir qədər təzad yaradır yəqin ki. Amma hər halda, üzr istəyirəm mən, hər halda mən Kongresin ətrafında belə bir kütlənin toplanması, onların bu cür, belə deyək, qeyri-adi bir formada Kongresin divarlarına dırmaşması, oradan müəyyən əşyaları uğurlayıb edə həmin küçədəcə satmağa çalışmaları Amerikada mənəvi dəyərlərin özünün də iflasından, süqutundan xəbər verən amillərdir. Siyasi böhrana gəlib çıxdı. Əslində, böhran var idi. Trump onu katalizator kimi öz şəxsiyyəti ilə sürətləndirdi. Daha da ağırlaşdırdı. Həm də proseslərinin də bir ardıcılığı var idi. Elə keçən il o Black Lives Matter-də də o cəmiyyətdəki o
kütləvi itayətsizliyin, eyni zamanda o ixtişaşların da bir sərnövüdür. Yer gəlmişkən bu barədə elə inaqurasiya mərasimindən sonra ola biləcək ixtişaşlar barədə bir xəbərdarlıq var. Yəni, Federal Təhqiqatlar Bürosunun açıqlamasında qeyd olunub ki, bütün ştatlarda, 50 ştatda yəni bu prosesin ola biləcəyi ehtimalı var və buna görə ciddi narahatlığa yəqin ki, dəyər. Bəli, təşəkkür edirəm. Mən əvvəlki həm söhbətlərimdən tam olaraq razıyam. Bir dənə qeyd edeyim ki, bu polarizasiya bir də qütbləşmə olduğundan, yəni ki, görsəndiyindən daha dərindir. Niyə? Çünki əgər biz Amerikanın əsas sənədlərindən biri olan istiqlaliyyət bəyannaməsinə müraciət eləsək, orada yazılıb ki, xalq əgər öz hakimiyyətini despotik sayırsa, onu silah gücü ilə devirmək haqqı var. Bu bir. Konstitusiya ikinci düzəlişə görə isə Amerikanların odlu silah əldə eləmə və saxlamaq hüququ var. Əgər biz bu iki dənə faktoru üst-üstə gəlsə və təsərimizə gətirsək ki, Kapitolini adi insanlar plakatlarla deyil, silahla tutsaydı, bu əməlli başlı vətəndaş müharibəsi səviyyəsində gətirib çıxarda bilərdi. Və Amerika vətəndaş müharibəsindən keçib və hesablamalar göstərir ki, vətəndaş müharibəsində Amerikanlar 800 min insan itiriblər. Bu, onun birinci və ikinci dünya müharibəsində itirdiklərinin cəmindən daha çoxdur. Bu, birinci faktor. Digər tərəfdə, Amerikada qütbləşmə olduqca güclü idi və Trump gələndən sonra daha da qütbləşdi. Misal üçün, Trump gələndə miqrasiya məsələsini ortaya saldı. Amerika bildiyimiz kimi imigrantlar ölkəsidir. Bu isə gəldi, dedi ki, miqrasiyanın qarşısını saxlayırıq, yaşıl viza və s. məsələn, müsəlman ölkələrindən miqrasiya məsələsinə nə qədər məhdudiyyət və s. qoydu. Ondan sonra irqçilik məsələsi. Məhz Trumpun vaxtında Black Lives Matter hərəkatı başladı. Bu, artıq ağdərlərlə qaradərlər arasında toqquşmanın daha da qızışdırılması. Ondan sonra bunun hakimiyyəti dövründə konfederatların heykəlinin cənub ştatlarında sökülməsi və bununla əlaqədar olaraq yenidən o şimal, cənub və s. məsələlərin alovlanması, cənubda konfederatların köyünə bayrağının təzdən dalğalanması və s. bir neçə səviyyədə qütbləşmənin dərinləşdiyini göstərir. Və qeyd edək ki, Trumpın əddindən artıq çox güclü düşmənləri var. Misal üçün, biz bunu qeyd edə bilərik ki, bu hakimiyyətə gələndə xarici siyasətdə də özünə düşmənlər qazandı. Avropa İttifaqı ilə ticarət müharibəsində başladı, qarşılıqlı sürətdə sanksiyalar və s. tətbiq elədilər. Ondan sonra Çinlə ticarət müharibəsi və s. həyata keçirdi. Biz bunları da əlavə edə bilərik ki, Birləşmiş Ştatlarda nə qədər Çin diasporu var, China Townlar var şəhərin mərkəzində. Orada yaşayan Çinlilər heç belə götürəndə ingilis dilini düzəməlli bilmirlər. Çünki gözlərini açırlar, hər şey, mağazinlar Çin dilində, restoranlar Çin dilində və Amerika onlar bir turist kimi gəzməyə çıxırlar. China Townlar çıxırlar, sonra qayıdırlar və s. Yəni ki, onlar mədəni baxımından belə Çinlidirlər. Bu isə bunların ölkələrinə birbaşa olaraq mübarizə aparır. Avropadan gələn miqrantları biz bura əlavə edə bilərik. Yəni ki, fərqli səviyyə, hətta gender aspektında da Trumpın, misal üçün Hillary Clinton'la 2016-cı ilin seçkilərində ona qarşı irəli sürülən ittihamlarından biri onun qadınlara nifrət bəslədiyi olmuşdur. Yəni ki, fərqli səviyyələrdə biz bunu götürə bilərik və olduqca problematik bir şeydir. Bir dənə gender məsələsində... Amma onun NATO-da yaratdığı pərxaşlıq, NATO-ya vurduğu ziyan, mən Trumpı nəzərdə tuturam. Bəlkə də onun digər qüsurlarından daha böyüyü idi. Mən əslində Trumpın NATO-ya özür istəyirəm, yanaşmasını pozitiv hesab eləyirəm. Çünki niyə görə? Adam düzünü deyirdi. Deyirdi ki, bütün bu Avropa ölkələri oturubla təhlükəsizlik yükünü ABŞ-ın üzərinə atıblar. ABŞ deyirdi ki, bu əgər kollektiv təhlükəsizlik təşkilatıdırsa, ümumdaxili məhsulunuzu 2%-nə qədərini hərbi xərcləri artırın. Bunlar isə Avropa ölkələri. Bunu etmək istəmədilər. Amma sonradan etdilər də. Misal üçün, Almanya hələ də qaldırmıyır. Almanya qaldırdı. Və ən əsas ölkələr var ki, bir çox ölkələr var ki, hələ də qaldırmıyır. Ölkələrin bir çoxu qaldırdı. Amma az qaldırdı da. Ümumiyyətlə, bu aparıcı ölkələrdə baş verən proseslərin daha sonra digər ölkələrə təsiri də labüddir. Avropanın da təbii ki, Amerika Birləşmiş Ştatları əlaqələri səviyyəsindən qiymətləndirilməsi yəqin ki, yerinə düşər. Çünki elə izlədiyimiz sujətdə də bu məsələyə qısa olaraq toxunuldu. Bir qədər genişləndirmək istəyərdi. Daha əvvəlki münasibət səviyyəsinə qayıtma ehtimalı varmı? Yoxsa Avropa ölkələri bunu istəyirmi və yaxud necə olacaq bu məsələ? Trump Bidenin seçki kampaniyasının əsas şuarı buydu ki, America is back, Amerika qayıdır. Yəni, bu hər mənada ilk növbədə bu beynəlxalq münasibətlər sistemində onlar iddia edirlər ki,
Trump'ın xarici siyasi strategiyasını belə ifadə Jacksonian izolasyonizm deyirlər. Jackson stilində izolasyonist siyaset deyirlər. Bu isə Trump Biden'ın ətrafında olan insanların əksəriyyəti isə liberal intervensionistlər kateqoriyasında olan ABŞ'ın əvəz olunmaz güc kimi beynəlxalq münasibətlər sistemində stabilləşdirici bir faktor kimi indispensable əvəz olunmaz bir oyunçu kimi rolunu qaytarmağa çalışırlar. Mən özür istəyirəm, biz bəzi bölgələrdə o intervensiyanın həqiqi şahidləri oldu. Nəticələri hələ də yetimləşməyib. Amma onda o qayıdış nəyə nəzərdir? Bu, Trump dövründə Avropa ilə münasibətlər, xüsusilə ayrı-ayrı Avropa ölkələri ilə münasibətlər çox minimuma düşmüşdü və bu, böhran səviyyəsində idi. Və sadəcə olaraq, həmin bu ölkələrin liderləri gözləyirlər ki, ABŞ yenidən normala qayıdacaq. Necə qayıdacaq və qayıdacaq mı? Bu, Fransa prezidenti ilə olan münasibətlər, Almanya ilə xüsusilə ciddi problemləri və yaxud qeyd elədiyim kimi o 2% məsələsi də var idi. Avropa İttifaqı istəyir ki, köhnə qaydalarla istəyirdi ki, ABŞ təhlükəsizlik yükünü üzərinə götürsün. Avropa İttifaqı isə iqtisadiyyat, pul və yeri gələndə ABŞ-ı da tənqid eləsin ki, siz gücü daha çox tədbiq edirsiniz. Amma artıq bəzi faktorlar var ki, bəzi trendlər var ki, onu o nə Trump'dan, nə Biden'dan asılıdır. Bu, beynəlxalq münasibətlər sistemində güc balansından asılıdır. Biz, misal üçün, bu mənada son dövrlər Avropa İttifaqı ilə Çin arasındakı aparılan ticarət müqaviləsi və danışıqları məsələsinə baxmalıyıq. Burada Çin hansı mövqeyi tutur? Belə deyək ki, Avropa hansı mövqeyi tutur? Və biz görürük ki, bir çox ekspertlər qeyd edirlər ki, xüsusilə, bu bütün siyasətin hamısı, beynəlxalq münasibətlər, əsasında iqtisadi əlaqələr və iqtisadi münasibətlər durur. Əsas driver, əsas lokomotiv budur. Biz hətta Trump hakimiyyətə gəlməmişdən əvvəl xüsusi tədqiqatlar var ki, araşdırmalar var ki, bir çox böyük ölkələr, bir zamanlar açıq bazarlar, açıq sərhədlər, misal üçün, liberalların, neoliberal ekonomistlərin, əgər siz dərsliklərini oxusaydınız, onların bir ifadəsi var idi. Free trade makes everybody better off. Azad ticarət hamını yaxşı eləyəcək. Ona görə, misal üçün, ABŞ bir çox ölkələrdə əvvəllər Trump'a qədər bir hər hansısa bir ölkə proteksiyonist siyasət yeridirdisə, dünya ticarət təşkilatına qoşulmurdusa, o ölkəyə qarşı təziklər edirdi, onun sərhədlərini açmağa çalışırdı. Çalışırdı ki, ABŞ şirkətləri və yaxud da ki, global kapitalın şirkətləri həmin o bazarlara daxil olsunlar. Amma Trump bunu açıq şəkildə gəldi, onun ticarət danışıqları üzrə xüsusi adamı var idi, Lighthizer, hansı ki, naftanı ləğv elədi və yaxud Peter Navarro kimi. Amma bundan əvvəl başlamışdı. Obamanın devrindən başlamışdı. Böyük ölkələr, böyük iqtisadiyyatlar görürdülər ki, bu iqtisadiyyat istehsal köçür üçüncü ölkələrə, ucuz işçi qüvvəsinə görə, ucuz xammala görə və daha ətraf mühit və digər mövzularla bağlı əlverişli şəraitlərə görə. Ona görə bunlar başladılar tarifləri artırmağa və artıq yenə qeyd edirəm, Obama dövründə yazılar var idi ki, yəni Dünya Ticarət Təşkilatı artıq, misal üçün, əhəmiyyətini itirir mi? Müzakirə olunan məsələlərdən biri də bu impeachment-in vaxtından əlaqədardır. Biz təbii ki, bundan sonra baş verə biləcək o mümkün ssenarilərə yenidən qayıdarıq, amma həm də impeachment-in vaxtından. Çünki müzakirələrin tərkib hissəsinin olan məsələlərdən biri də ondan ibarət idi ki, onsuz da yeni prezidentin and içmə mərasiminə sayılı günlər qalıb və bu impeachment-in özü bəs Amerika siyasi dairələrinə nə verir və niyə məhz onun bu bir mənalı surətdə
məhz impeachment'a məruz qalmasını istəyirlər. İstərdim bu məsələni bir qədər aydınlaşdırım. Bilirsiniz, Trump'ı nə qədər də düşməni olsa da, Trump'ı bilirsiniz, lazımı dərəcədə qiymətləndirmək lazımdır. Çünki 2016-cı seçkilərində, əgər biz əvvəlki sorğulara və s. müraciət eləyəsək, əksər sorğular deyirlər ki, Hillary Clinton qalib gələcək. Ancaq qalib gəldi Trump. Bu, indi seçicilər kollegiyası və s. prosedurlarının özəllikləri var idi, ancaq bir kənara. Məsələ bundan ibarətdir ki, Amerika elitası və xüsusi dairələri qorxur ki, Trump indi getsə də hakimiyyət, hakimiyyəti Joe Biden'a versə də yenidən hakimiyyətə qayıda bilər. Üzdə bundan həm demokratlar qorxulur, həm də qismən respublikaçılar qorxulur. Biz tarixə müraciət edə bilərik. Misal üçün, Theodore Roosevelt prezident seçiləndən sonra, arada məsafə verəndən sonra bir dəfə də hakimiyyətə gəldi, ancaq Respublikaçılar Partiyası onun namizətliyini irəli sürmədi. Ona görə da getdi, üçüncü partiya vasitəsilə gəldi, seçkilərdə iştirak elədi. Gəldi, seçkilərdə iştirak elədi. Respublikaçıların elektoratı bölündü iki yerə, bir rəsmi namizədi, bir də Theodore Roosevelt-ə verdilər səs və hakimiyyətə gəldi Woodrow Wilson. Woodrow Wilson hakimiyyətə gəlməsi biz bilirik dünya üçün nələrə gətirdi, Millətlər Liqasının yaranması, ondan sonra maddələri və s. Analoji prosedur 2000-ci ildə də baş vermişdi. Misal üçün, Al Gore ilə George Bush arasında seçkilər vasitəsində Florida ştatında səslərin bir qismini Yaşıllar Partiyasının namizədi öz tərəfinə çəkdi. Və nəticə etibarilə Florida ştatında Al Gore məğlub olduğuna görə George Bush hakimiyyətə gəldi. George Bush'un da hakimiyyətə gəlməsi biz bilirik nəyə gətirib çıxardı. 11 sentyabrdan sonra beynəlxalq terrorizm müharibəsi və s. Ona görə Avropa üçün, Çin üçün, hətta Azərbaycan və istənilən ölkə üçün Amerikanlar da daxil olmaqla prezidentin kim olması olduqca vacib. Və bunlar qorxurlar ki, Trump ikinci dəfə də hakimiyyətə gəlir. Demokratların da olmasa, ən azından respublikaçıların namizədinə və yaxud da planlarına xələl gətirə bilər. Ona görə istəyirlər ki, impeachment, hətta 20 yanvardan sonra da buna impeachmentə məruz qoya bilərlər. Və bunu məruz qoymaq... Siyasi səhnədən uzaqlaşdırmaq... Yəni ki, siyasi səhnədən bunu tamamilə uzaqlaşdırsalar, artıq bu problemə və s. çevirir. Amma etiraf eləyək ki, cəmiyyətdə də hələ də o dəstəyi qalmaqdadır. Və son sorğuya görə, bəli, 42% Amerikan ümumiyyətlə impeachmentin əleyhinədir, yalnız 15% zəvv etmirəm. Bəli, özdə o çox böyük bir göstəricidir. Yəni Əgər koronavirusu olmasaydı, misal üçün, əgər siz məndən soruşsaydınız ötən ilin yanvarına qədər, sonuna qədər, mən haradasa böyük əminliklə deyərdim ki, Trump yenidən seçiləcək. Çünki bütün iqtisadi, makroiqtisadi göstəricilər möcüzələr göstərir. İşsizlik tarixi minimumda. O, əhalinin ən həssas hiss qrupları üzrə işsizlik minimumda. Və Trump bütün hər bir yerdə, Davos'daki 2019-cu il çıxışında, elə 2020-ci ilin əvvəlində o kongres qarşısında, illik çıxışında da çıxışının əsas hissəsini qoydu ki, mən iqtisadiyyatı bərpa etmişəm, mən iş görən adama, mən bu. Və bu ona böyük, belə deyək, xal gətirirdi. Koronavirus bütün, yəni ABŞ-ın siyasi tarixini, yəni bu mənada, Trump'ın taleyini həll edən ilk üç faktordan üçü də korona oldu, deyərim. Mən, bilirsiniz, bu Trump haqqında müəyyən tərifli fikirlərin söylənməsinin əleyhinə deyiləm. Amma Trump'ın belə yüksək intellektual keyfiyyətlərə, siyasi keyfiyyətlərə malik olduğunu heç zaman görmədim. Onun Ümumdünya Ticarət Təşkilatına qarşı mübarizəsi, beynəlxalq iqlim, ekoloji sazişdən çıxması, İrana qarşı imzalanmış o anti-nüvə sazişindən çıxması və s. Ümumiyyətlə, mən bayaq dediyimi bir də təkrar eləmək istəyirəm, onun ciddi siyasi məktəb keçdiyi qənaətində deyiləm. Amma sadəcə olaraq, bəli, onun yaxşı məsləhətçiləri var idi və apardığı iqtisadi siyasət nəticəsində, xüsusilə Çinə qarşı qəbul etdiyi xətt nəticəsində ölkədən kənara köçürülmüş şirkətlərin böyük bir hissəsini ölkəyə qaytara bildi. Çindəki, bir qismində Hindistandakı və bunlar da ölkədə iqtisadi göstəricilərə, makro sabitliyə böyük təkan verdi. Amma gəlin bir şeyə diqqət yetirək ki, Trump 2-ci dünya müharibəsindən sonra dünyada formalaşmış dəyərlər sisteminə
xüsusən demokratik dəyərlər sisteminə, insan haqları ilə bağlı, demokratiya ilə bağlı dəyərlər sisteminə amansız bir zərbə vurdu. O Amerikanın demokratiya cənnəti olaraq bir dəfəlik tarixdən sildi bəlkə də. Sildi. Ondan başqa bir qütbülü dünya mövcud idi qabaqlar. Məsələn, Obamanın dövründən başlayan proses bunun dövründə daha da sürətlə inkişaf eləməyə başladı və bunlar imkan verdilər ki, Rusiya yenidən dirçəlsin, yenidən böyük bir super, özü də ən müasir silahlarla silahlanmış super mərkəzə çevrilsin və dünya çox qütbülü dünyaya çevrilməyə yönlənsin. Bugün faktik olaraq dünyada ən azı 3 qütb var. Amma vaxt var idi ki, Amerikanın dediyi qanun idi. Amerika dünyaya demokratik dəyərləri, insan haqları dəyərlərini, ondan sonra ümumiyyətlə Avropa dəyərləri deyilən bir dəyərlər var idi. Onu ixrac edən bir mərkəz idi. Amma bugün biz həmin dəyərlər sisteminin... Belə deyək, əvvəlcə bu dəyərlər sisteminə gəl götürsək, bu Trump'ın bu ənənəvi siyasi sistemlə mübarizəsinin əsas, onu niyə görə dəstək verilir? Çünki böyük əhali kütləsinin səsini həmin o corporate media deyirdilər. Korporasiyalara bağlı olan media onların dərdlərini, problemlərini bizə görünürdü ki, onlar belə təbliğ eləyirdilər ki, o insanların bütün əhali kütləsinin problemlərini verirlər. Əgər o, onların bütün ağrılarını, acılarını versəydi, bugün burada belə deyək, bu yaşanmazdı. Biz əgər siyasi belə deyək, mediada uzun müddət liberal diktatura var idi. Yəni, kənar fikir, liberal bu ideyalardan kənar olan bir politkorrekt olmayan fikirləri səsləndirməyə icazə vermirdilər. Və bu insanların səsləri eşidilmirdi. Ona görə, nəyə görə bu indi baş verdi? Ona görə ki, alternativ media çıxdı ortaya. Alternativ insanların səsini çıxartmağa, misal üçün CNN, BBC, Los Angeles Times, bunların hamısı böyük şirkətlərin, böyük maliyyə qruplarının və belə, bəli, professionalizm bəli yüksəkdir, bəli, gözəl təhlilləri var. Trump'ın özünü media sevmirdi, televiziyalar sevmirdi. Çünki o korporativ medyanın heç birinə yaxın düşə bilmirdi. Korporativ medyanın əleyhinə idi. Bir dənə də məqama deməli toxunum. Trump niyə təhlükə hesab olunur? Çünki Trump çox varlı namizəddir. Amerika seçki sisteminə əsasən hər iki namizədə dövlət tərəfindən 75 milyon dollar yardım edilir seçki qabağı kampaniyaya. İlk dəfə bu yardımdan imtina edən şəx Barack Obama olmuşdu. Çünki əgər sən imtina edirsənsə və özün maliyyə yardımları axtarırsansa, dövlət yardımını qəbul edirsənsə, sən məhdudlaşdırmalısan özəl yardımları. Obama bundan imtina elədi və 650 milyon dollar öz seçki kampaniyasını yığa bildi. Digər namizədlər senator olmaq, kongresman, prezident olduqca bahadır. Ancaq Trump varlı olduğuna görə, o 2016-cı ildə onun var dövləti 3,7 milyard dollara bərabərdir. İndi azalıb, 2,5 milyard cəmi olub. Ancaq yenə də o var dövləti ilə heç bir korporasiya və s. möhtac deyil. İstəsə özü öz seçki kampaniyasını bir daha da maliyyələşdirib hakimiyyətə gələ bilər. Ona görə bu böyük korporasiyaların xoşuna gəlmir ki, bu onlardan asılı deyil, müstəqildir. Bunlar öyrəşiblər ki, siyasi elitdən qismən. Mən çox istərdim ki, Trump'ın yenidən siyasi həyata qayıdacağını və prezident kürsüsü uğrunda mübarizə aparacağını çox da populyarlaşdırmayaq. Bugün impeachment qərarı qəbul edildikdən sonra ümumiyyətlə onun siyasi fəaliyyətlə məşğul olmasının yolu bağlanılacaq. Və onun əmlakı üzərinə də bəlkə də həbs qoyulacaq. Nə bilim, Məsələ Trump'ın şəxsiyyəti deyil. Amma o həmin o kütləni təmsil edəcək. Başqa bir başqa bir siyasətçi mütləq var və bir neçə namizəd. Trump'ın olacağı da istisna deyil. Olacağı da istisna deyil, amma bu kütlə öz səsini bir formada... Bu kütləni necə adlandıra bilərik? Bu proletariyatdır, kənti sinifidir, onun sonrasında burjaziyadır, neo-burjaziyadır. Bunun bir sinifi təsnifatını verməliyik də. O sinifi təsnifat, o marksist
Marksist bu gün de qalır. Bəlkə daha sadələşir. Narazılar qeyd. ABŞ-ın bu sırf ABŞ-a xüsusi olaraq bu savadlıdır, savadsızdır, intellektualdır, qeyri-intellektualdır. Əsas bazası bu işsizlərdir. Ha, bu işsizlər deməli. İşsizlər, amma sadəcə olaraq Amerikanın spesifik bir siyasi ənənəsi var ki, başqa ölkələrdə həmin bu işsizlər kütləsi sol demokrat partiyalara səs verirlər. Hı. Amma Amerikada solçuluq bir yad bir element kimi oturur. Bunların siyasi düşüncəsində libertariandır. Dövlətin insana ya sosial yardım etməsi. Onların misal üçün həmin bu kütlə demokratları niyə görə sevmir? Deyir ki, bizi ələ baxan edir. Bizə deyir ki, yardım etmə. Bizə iş yarat. İş yeri açın. İş yerləri açın, biz özümüz işləyək. Yəni bu ABŞ-ın unikal inkişaf trayektoriyasıdır. Bilirsiniz, biologiyada bəzən belə bir şey olur ki, Avstraliyaya düşmüş hər hansısa bir heyvan tamam başqa cür təkamül edir. ABŞ da belə bir qitək olaraq, ora bizim bildiyimiz formadan tamam başqa cür təkamül edib. Bu məlumatımız var. Çox işləyən bir cəmiyyətdir. Ondan sonra vaxtını boş yerə keçirməyən bir cəmiyyətdir. Saat mexanizmi kimi qurulubdur. Orada insanlar demək olar ki, bir insan bəzən bir neçə yerdə işləyir. O dərəcədə maksimum bunlar işə həvəslidirlər. Mən istəyərdim biz yenidən o siyasi establishment məsələsinə qayıdaq. Həm də reallıq ondan ibarətdir ki, hələ ki o senatdan keçib keçməyəcəyi, hələ ki bəlli deyil, müxtəlif ssenarilər var və biz bu ssenarilərin bəzi nəticələrini müzakirə elədik. Amma biz əgər Joe Biden'ın siyasi kurs məsələsində qayıtsaq, siz çıxışınızın əvvəlində bu məsələni qeyd elədiniz. Amerikanın əvvəlki qüdrətinin bərpası və bir növ biz bunu açıq şəkildə ifadə eləsək, hegemonluq məsələsini qeyd eləyə bilərik. Çünki artıq çox qütblüdən illərdir ki, danışılır. Amma yenidən əgər bu bir dövlətin timsalında demokratiyanı təmsil etmə və onu yayma cəhdləri məsələsinə qayıdacaq ki, bu təbii ki, indiyə qədər və yaxud son bir neçə ildə dünyanın müxtəlif regionlarında itirilmiş mövqeylərinin bərpası baxımından da və yaxud ənənəvi sayılan regionlardan bu 4 il ərzində müəyyən qədər bir çəkilməyin şahidi idi. Onda belə aydın olur ki, bu çəkilmə yenidən qayıdılacaq və bu əsnada mümkün ssenariləri necə qiymətləndiririk? Hər birinizin fikrinizi eşitmək istəyərdik təbii ki. Sizdən başlayın. Ümumən götürəndə Amerikanın Cənubi Qafqaz, Xəzəryanı regionundan çəkilməsi Trumpdan qabaq başlamış. Hələ Barack Obamanın vaxtında bunlar prioritetləri dəyişdirirlər, elədilər yaxın şərq, şimali Afrika. Ona görə ondan sonra Ərəb Baharı və s. proseduraları baş verdi. Trumpın dövründə isə... Hətta Asiya strateji dönüş. Bəli. Misal üçün Trump götürüldü. Bəli, bəli. Bu misal üçün Trumpın dövründə 2017-ci ildə qəbul edilmiş milli təhlükəsizlik strategiyasını biz açıb oxusaq, orada əsas prioritet region məhz Asiya Sakit Okean regionu göstərilib. Digər regionlar və sairə nə Heartland, nə başqa belə region məhz o region. Trumpın dövründə bu uzaqlaşma daha da çox getdi. Misal üçün, regionun ən böyük iqtisadiyyatı olan Qazaxıstanla Amerikanın ticarət mübadiləsi cəmi 2 milyarddır. Ən yaxın müttəfiqi olan Gürcüstanla isə cəmi 500 milyon dollar. Pandemiya və s. Joe Bidenın birinci, ikinci il müddət, prezidentliyi müddətində başını yalnız daxili işlərə qarışmasına gətirib çıxardı. Ona görə də yəni ki, nə dərəcədə uzaqlaşma və s. onsuz da olacaq. Demokratlarla, misal üçün, region və s. məsələləri olduqca uzaqlaşma gedib, Azərbaycanla da uzaqlaşma və s. gedib. Ancaq birinci, ikinci il ərzində pandemiya və iqtisadi problemlər səbəbindən böyük ehtimalla başı özünə qarışıq. Ondan sonrası yenə də uzaqlaşma baş verəcək. Çünki başqa daha vacib regionlar var Birləşmiş Ştatlar üçün. Belə deyək, Amerikanın yenidən tək qütbülü dünyanın mərkəzi kimi, hegemon bir dövlət kimi özünə qayıdışı baş verməyəcək. O dövrlər artıq ötdü, keçdi. İndi dünya yeni bir dövr yaşayır. Dördüncü sənaye inqilabı deyilən bir dövr yaşayır. Və bu dördüncü sənaye inqilabından da ən azından 30-40 dövlət bəhrələnə bilir. Məsələn, elə bizim regionumuzda Türkiyəni götürək, ondan sonrasına Pakistanı götürək, başqa ölkələri götürək və bunlar da öz şirəsində bişərək sürətlə inkişaf edirlər. Azərbaycanın özü sürətlə inkişaf edir. Yəni, Amerikanın artıq dünyaya hökm edə biləcək bir qüdrətə sahib olması və bu qüdrətdən istifadə edərək dövlətlər üçün cazibə mərkəzinə çevrilməsi dövrü mənim zənnimcə
ötüb keçdi. Amerika əlbəttə ki, qudretli dövlət olaraq qalacaq, amma daha çox öz başının hayına qalacaq. Sizin fikriniz? Bəli, ABŞ güclü dövlət olaraq qalacaq, amma artıq birincilik olmayacaq, yəni qüvvələr balansı dəyişib. Azərbaycana təsirinə gələndə bir məsələni bilmək lazımdır ki, ABŞ-ın ötən müddət ərzində regiona siyasəti bir neçə faktorların prizmasında baxılıb. Bu, ABŞ-İran, ABŞ-Türkiyə, ABŞ-Rusiya, bu elementləri, sonra enerji maraqları, sonra təhlükəsizlik Əfqanistandakı element əlavə olunmuşdu. İndi bütün bunların hamısına, misal üçün, Obama dövründə regiondan çəkilməyin əsas səbəblərindən biri Pivot to Asia, Asiya strateji dönüş bir strategiyası elan etmişlər ki, əsas məsələ Çin idi. Hətta Rusiya onları belə çox narahat edirdi, fikir verməməyə çalışırdılar, boş verirdilər. Misal üçün, Rusiyanın regionda fəallaşması məhz Obama dövründə başladı. Bu, Rusiyanın münasibətlərini normallaşdırmağa çalışdılar. Bu, perezagruska, reset siyasəti ilə. Nə qədər şirkətlər gəldi Rusiyaya? Bəli. Rusiyanın inkişafına nə qədər təkan verdilər? Ancaq, indiki dövrdə bu saydığım xətlərə bir də Çin əlavə olunacaq. Bu Çin faktoru ABŞ-ın regionda aktiv rolunda orada iştirak eləyə bilər, pasiv roluna da təsir eləyə bilər. Yəni, o artıq strateji hesablamadan gələcək ki, Azərbaycan ABŞ-Çin qarşı durmasında ziddiyyətlərində hardadır, nə rol oynaya bilər, əhəmiyyətlidirmi və əhəmiyyətsizdirmi? Bu artıq növbəti dövrdə biz onu görəcəyik. Əmkarım da razıyam ki, ilk bir ili bu ilk dövrdə biz sadəcə olaraq regionla bağlı məsələlərdə deklarativ hansısa məsələlərə sadəcə olaraq şərh verməklə bağlı yanaşmaları görə bilərik. Amma fəal şəkildə regiondan çəkilmə əvvəlki dövrdə pasiv olaraq qalacaq. Təşəkkür edirəm nəzər nöqtələriniz, müşahidələriniz və proqnozlarınıza görə. Bir daha minnətdarım, verilişimizə gəldiyinizə görə təşəkkür edirəm. Hörmətli tamaşaçılar, bizə ayrılan efir vaxtı artıq yekunlaşdı. Əsas məsələlər bizimlə müzakirə olunur. Görüşənədək.